Aparıcı Afaq Gəncəli keçirdiyi əməliyyatdan sonra ilk dəfə Instagram hesabında paylaşım edib. Yeni fotolarını izləyiciləri ilə bölüşən aparıcı bu sözləri yazıb. Son bir ayda mənim səhətimlə bağlı narahat olan, mənə yazan və mənə dua edənlərə dərin təşəkkürümü bildirmək istəyirəm. Amma əfsuslar olsun ki, bir çox yalan söz-söhbətlər də əksik olmadı və ən doğrusunu dilimdən eşitsəniz daha məqsədə uyğun olar. Qeyd edək ki, Afaq Gəncəli zob xəstəliyindən əziyyət çəkir. Aparıcı bu səbəbdən televiziya fəaliyyətinə ara verib.